Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ukrayna silahlı qüvvələri bir neçə istiqamətdə əks hücuma keçib. Asavropa.com reporta istinadən xəbər verir ki, bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhailo Podolyak Twitterdə yazıb. O, ölkədəki son durumu açıqlayıb. Hazırda nə baş verir? Birincisi, Ukrayna silahlı qüvvələri bir sıra operativ istiqamətdə əks hücuma keçib. Bu tərəflərin dispozisiyasını kardinal şəkildə dəyişir. İkincisi, Rusiyalı jurnalistlərin telekanallarından qaçışı başlayır. Nəhayət, Rusiya rəhbərliyi əsgərləri ölməyə hazır olan müttəfiqlər axtarmağa çalışır, o bildirib.